təşəkkürlər. Mən Səlimova Rüfanə, sizlə MV qrupda hazırlaşmışam. Gəncə şəhər 12 nömrəli məktəbdə imtahan verdim. Çox çətinliklə 55 bal yığdım. Təsəvvür eləyin ki, böyrümdə hamilə qadın özündən getdi sualları görəndə. Təsəvvür eləyin nəyin şahidi oldum. Qadılaq səsim qruplara yayılsın, nazirliyə qədər getsin, çıxsın. İki nəfərin, Gülşən Qəhrəmanova və Yeganə Əhmədova adlı iki nəfərin adı çəkilirdi. Orada nəzarətçinin biri səs atırdı, tapşırmaq sözü işlətdi. Mən istədim, deyəm ki, yenə başladılar. Ona kimi mənə digəri gözünü ağartdı ki, mani olursam imtihanım. Heç nə, məndən əlavə digər otaqlara da gedib həmin iki nəfərin, Yeganə Əhmədova və Gülşən Qəhrəmanova adlı iki nəfərin adı çəkilirdi. Onlar axtarılırdı. Başa düşmürəm, bu tapşırıqmı, budur bu mənim şəffaflığı, bu nədir, bizi təhqir eləyirlər. Sertifikasiyada 55 bal yığan Rəşad Hümbətov var, yəqin ki, tanıyarsınız. Pərvin Əliyev var, yəqin ki, tanıyarsınız qruplardan. Azərbaycan Dil Ədəbiyyat müəllimi, Rəşad müəllim, İsmail müəllim, MHM qrupdan çox az nəticələrlə yığdılar, çıxdılar. Mənə də burada bir müəllimə yazıb, Gəncədən. Mənə də bir müəllimə yaxınlaşdı nəzarətçilərdən ki, siz heç müəllimin adını daha doğrusu zorla eşitdiyinizi ilə Zahid dedi, Zakir dedi, dəqiq yadımda qalmadı. Mənə dedi ki, siz onun tapşırdığı söz. Mən də belə baxdım üzünə, dedim yox. Dedi, hə, onda məni ikinci partadan götürdü, apardı eyni sıradan 6-cı partiya. Yəni ki, biz mənim imtahan verdiyim otaqda şəxsən özləri aparıb otuzdururdular. Mənə də iki nəzarətçi ayrı-ayrılıqda gəldilər, mənə yaxınlaşdı, sən falan kəsən, falan kəsən, dedim yox. İndi yoldaşım mənə dedi ki, sən dəlisən. Deyərdim ki, elə həmin adamam. Oturmuyubsa, o yer boşdursa, oturmağa haqqına satırda, belə deyil. Gedim, gedim, dedi, yox, burada, dedim, burada, dedim, qoyma, durma, dedi, xeyr, tutmaq olmaz, keçin o tərəfə, deyil. Müəllim, eləməzsin, səsinizə qulaq asdım, elə ilk başdan, yəni axırına gəlib çatmamış, deyil, siz yox, yoldaşım, belə deyil. Görək deyiniz ki, hə, mənəm. Bilirsiniz nəyə görə, mən də imtihan zalına girdim. Yəni, biz harasa gedəndə bilirik ki, istədiyimiz yerdə, yəni, biri oturmuyubsa, o yer boşdursa, oturmağa haqqına satırda, belə deyil. Gedim, gedim, dedi, yox, burada, dedim, burada, dedim, qoyma, durma, dedi, xeyr, tutmaq olmaz, keçin o tərəfə, deyil, tərəflərə yığırlar. Uzunlama, belə deyim, imtihan zalında uzunlama bir sıranı boş saxlamışlar. Onlar da pullular idi. Bir də ki, imtihanı verib, bayaq bir mənimdə yazır, 20 dəqiqə sonra belə rahat, gümrə, heç nə, onu çıxanlar var, belə mən də şok idim. Sonra bir topa, müəllimə, müdafim deyim də, qoy, belə doğru olsun, hamı imtihana girir, qəbulu saxlayırlar da, içəri yığmanı adda yadımdan çıxdı. Sonra bir topa adam girir, imtihana girir, harada, elə bir pulu əvvəldən danışılmışları bir yerə girib saxlayırlar. Yəni ki, adam olan girir, qutardı ki, yalan söhbəti pul işləmir. İndi müəllimə sözünə səsən deyirəm. Yəni, bugün mən də onun şahid oldum. Bundan əvvəl də şahid olmuşdum. Yəni, 3 yılından qalım, bir də iştirak edəndə də o başına belə bir şey gəlmişdi. O, bundan da fərqli olmuşdu, harada, ona inanmamaq qeyri-mümkün idi. Müəllimə, bəli, mən də Şirvan şəhər 11 saylı məktəbdə imtahan vermişəm və mən Vəlizadə Paşalı mükafat mənim qarşımda oturan, mən də səsimi yaya bilərsiniz. Mənim qarşımda oturan stolda qaydılar ki, bu stol boş qalacaq. Mən də neçə ildir imtahan vermişəm də, düzdür, hazırlaşmamış vermişəm, bu il hazırlaşdım. Mən elə bir şey görməmişəm. Yəni, qabaq boş qalır ki, nəysə, kimisə konseri xarab oldu, o ora otursun. Gəldilər, bir xanım otuzdurdular, müəllim qrup sinifdəki nəzarətçi qayıtdı ki, müəllimə o rezerv stoldur. Nəzarətçi də qayıtdı ki, bəli, rezerv otursun. Belə dedi və həmin müəllimə də oturdu. Bəli, bir müəllimə də mən də elə. Əziz və dəyərli müəllimlər, söz gedən səs yazısını dinlədiniz. İndi bunun müzakirəsini sizlərin ixtiyarına buraxıram.